necə qıydı yaradanım? Sənə bir heç gəlmir cümanım. Ay igidim, pəhlavanım, məzar sənə yaraşmıyor. Çatmadın ki bu yaşa sən, dönüşəsən bir daşa sən, qayıt yenidən yaşa sən, məzar sənə yaraşmıyor. Anan oxşar məzarını, çəkə-çəkə qubarını, söylər duralım ağrını, məzar sənə yaraşmıyor. Bacın sızlar qardaş deyər, dökər gözündən yaş deyər, mən öləydim, ey kaş deyər, məzar sənə yaraşmıyor. Həsrətinə dözmüyür yar, o gün bu gün gülmüyür yar, ay igidim, söyləyir yar, məzar sənə yaraşmıyor. Bu dünyaya gələn gündən, keçdin neçə dumandan sən, duyan deyir heyif səndən, məzar sənə yaraşmıyor. Sanki indi gələcəksən, deyəcəksən, güləcəksən, qalx, qalx evə deyəcəksən, məzar sənə yaraşmıyor. Məzar sənə yaraşmıyor. İndi qəbrin üstə lap yaxındayam. Heç nə danışmırsan, susursan elə, qəmli bir gecənin sabahındayam. Dur günən o yerdən, dur gedək evə. Qırx gün daha gəldi, müjdəsin verdi, ayların, günlərin ömrümə sərdi. İnan, inan gəzdirməkdən bezdim bu dərdi, dur günən, dur günən o yerdən, dur gedək evə. Qoymuram otursun kimsə yerində, deyirəm gələcək günün birində, həddi hüdudu var bu səbrində, dur günən o yerdən, dur gedək evə. Qalan şəkillərdir bir də yuxular, tərli paltarına hopan qoxular, nə qədər hüzünlü mahnı oxular. Dur günən, dur günən o yerdən, dur gedək evə. Bilirəm, bilirəm dinməsən də duyursan məni, bəlkə də göz yaşınla yuyursan məni. Nə üçün qardaşsız qoyursan məni? Dur gedək o yerdən, dur gedək evə.